وين انت يا حمدان امك تنادي. بسم الله، الحمد لله، والصلاة والسلام على رسول الله، أما بعد. السلام عليكم عزيز دوستlar. Hər birinizi İslam Dünyası kanalımızda xoş gördük. Bu günlərimdə biz sizlərlə İslamın əsasları haqqında zikirlər edəcəyik. Keçən dərsimizdə İslamın əsasları olan ilm öyrənmək haqqında zikir etmişdik. Bu günlərimdə mən ilm öyrənmək istəyirəm, nə etməliyəm, bu haqda sizlərlə zikir edəcəyik. Keçən dərsimizdə də zikir etdiyimiz kimi, ilm öyrənmək istəyən hər bir müsəlman bilməli olduğu 4 qayda var. Bunların birincisi ilm öyrənməsi, ikincisi bu elmə əməl etməsi, üçüncüsü bu elmə dəvət etməsi, dördüncüsü isə bu əsnada gördüyü bütün çətinliklərə səbr etməsidir. Bu günlərim isə biz sizə ilm öyrənmək istəyən hər bir müsəlmana bilməli olduğu və ilm öyrənmək üçün nə etməliyəm deyə bilməli 11 qaydanı, 11 qızıl qaydanı sizlərə zikir edəcəyik. Təbii ki, bu barədə alimlər bir çox qaydalar zikir etmişdir. Lakin bu günlərə biz sizlərə bu qaydalar içərisində ən önəmli olan 11 qızıl qaydanı zikir edəcəyik. Birinci qayda ixlaslı olmaqdır. Bildiyiniz kimi, hər əməlin qəbul olması üçün iki şey gərəklidir. Bir, Quran və sünnətə dayanması, ikincisi isə ixlaslı olmasıdır. Ömər radiyallahu anhüya, ey Ömər, bir əməlin qəbul olması üçün nə gərəklidir deyə soruşduqda, Ömər radiyallahu anhü bu suala iki şey gərəkdir, ixlas, Quran və sünnət. Bu iki şeydən biri əksilərsə, əməl qəbul olunmazdır. Bu barədə Allah subhanə və teala Quran-ı kərimdə belə buyurur, halbuki onlara dində ixlaslı olmaları əmr olunmuşlardır. Rasulullah sallallahu aleyhi və səlləmdə keçən bir hədisdə Allah Rasulu belə buyurur, kim bir əməl işləyər, onda bizim əmr etdiyimiz olmazsa, o əməl radd olunar. Yəni, bu hədisdə də göründüyü kimi, əgər bir əməldə Qurana uymaz və ixlaslı olmazsa, o əməl qəbul deyildir. İlm öyrənmək istəyən kəsin ikinci olaraqdan da əməl etməsi ən önəmli vacib olan ünsur, ilmi əhlindən almasıdır. Buna dəlil olaraq da məşhur Cəbrail hədisidir ki, hansı ki, Rasulullah sallallahu aleyhi və sələmlə rəvayət olunur ki, bir dəfəsində Cəbrail aleyhissalam Rasulullah gəldi və dizini onun dizinə dayadı, əllərini onun əli üzərinə qoydu və ona suallar verməyə başladı. Və Rasulumuz sallallahu aleyhi və sələm də onun suallarına cavablandırdı. Elə bu hədisdə də görsənmiş olduğu kimi, elmi əhlindən öyrənmək elə bu şəkildə olmalıdır. Yəni, birbaşa onun dizinin yanında oturaraqdan, onun dilindən zikirlər eşidərəkdən. Bir çoxlarımız üçün bu mümkün olmaya bilər. Lakin biz o alimlərin yazmış olduğu kitablar oxuyaraq və araşdıraraq da ilm öyrənə bilərik. Təbii ki, biz İslam tarixinə baxdıqda görürük ki, sahabələr Peyğəmbərimizin dizi dibində oturaraqdan ilm öyrəniblər. Tabinlər sahabələrin, ət-tabinlər tabinlərin və beləliklə ilm tələbələri ilmi tələb etmək üçün yalnız ilmi əhlinin dizinin dibində oturaraqdan onu tələb ediblər. İlm öyrənmək istəyən bir kimsənin üçüncü diqqət etməsi olduğu qayda isə alimlərin bildirmiş olduğu qaydalar üzərinə getməsidir. Bu qaydalara diqqət etmək, bu qaydalar üzərinə getmək. Əgər İslam dinini öyrənmək istəyiriksə, bu qaydalara diqqətlə əməl etməliyik. Çünki İslam mərtəbə-mərtəbədir və bu elmdə bu mərtəbələri hissə-hissə keçməyi tələb edir. Öncə Quranı öyrənmək, İslamın əsaslarını, ondan sonra gələn digər qaydalara əməl edərəkdən bu elmi davam edə bilərik. İlm öyrənmək istəyən bir kimsə üçün dördüncü əməl olunması qayda isə ilm öyrənməyə çox vaxt ayırmaqdır. Təbii ki, ilm öyrənmək istəyən hər bir kəs vaxtının çox hissəsini ilmə axtarmalıdır, ilm öyrənməlidir və sübh namazından sonra yatmaq deyil, oturub kitab oxumalıdır. Boş vaxtlarını dəyərləndirməlidirlər. Yəni,
Məsələn, götürün ki, siz boş vaxtlarınızda bir ayə və bir hədis öyrənirsiniz və bunu bir ilə vurduqda bir ilə 365 ayə və 365 hədis edir. Təbii ki, bu da az deyildir. İlim öyrənmək istəyən bir kimsə 5-ci qayda olaraq da diqqət etməlidir ki, səbrli olmaq. İlim öyrənmək istəyən hər bir şəxs səbrli olmalıdır. İlim öyrənmək istəyən biri nəfsi istəklərindən və boş vaxtlarında gəzməkdən və digər boş işlər görməkdən nəfsini arındırmalı, səbirlə ilim öyrənməli və kitab oxumalıdır. Təbii ki, ilim səbr tələb edir. Əgər biz ilim məsələlərində bir şeyə nail olmaq istəyiriksə, bu məsələlərdə diqqətli və səbirli şəkildə hərəkət etməliyik. Və ilim əhlinin ən özəl xüsusiyyətlərindən də biri səbirli olmaqdır. Bir kitabı əlinə aldıqda, onu bitirmək üçün deyil, səbirli şəkildə oxuyaraq onu anlamaq üçün oxumaqdır. Təbii ki, bu, ilim əhlinə məxsus olan bir hərəkətdir. Bir çoxlarımız kitabları oxuyuruq, lakin onu anlamadan onları bir kənara atırıq. Lakin bu, doğru deyildir. Əlimizə almış olduğumuz hər bir kitabı sona dək oxumalı və bütün məsələləri diqqətli bir şəkildə, ayrıntılı bir şəkildə oxuyub oxumalıyıq ki, məsələləri ayrıntılı bir şəkildə anlaya bilək. İlim öyrənmək istəyən biri riayət etməli olduğu 6-cı qayda da dua etməkdir. Dua etmək, bu şeydə Allahdan müvəffəqiyyət istəmək, dua edərək Allahdan xeyirli və faydalı ilim istəməkdir. Çünki Allah dilədiyi qula ilim verər. Rasulullah sallallahu aleyhi və səlləm də dua ibadətin beynidir demişdir. Bəli, əziz dostlar, təbii ki, dua müsəlmanın silahıdır və hər bir müsəlman başına gələn hər hansı bir müsibət olsun və yaxud da hər hansı bir işdə Allahdan asanlıq istəsin, bunu dua vasitəsi ilə istəyir. Məhz ilim öyrənmək üçün də ən vacib olan şərtlərdən biri də duadır. İlim öyrənmək istəyən birinin riayət etməli olduğu 7-ci qayda isə öyrəndiyi elmə əməl etməsidir. Təbii ki, Allah Rasulü sallallahu aleyhi və səlləmdə siz bildiklərinizə əməl edin ki, bilmədiklərinizi də sizə Allah öyrətsin deyə bildirmişdir. Təbii ki, biz əgər bu elmdə müvəffəq olmaq istəyiriksə, bildiklərimizə əməl etməliyik. İlim öyrənmək istəyən birinin 8-ci qayda olaraq riayət etməli olduğu şey isə haramlardan uzaq durmasıdır. Təbii ki, haramlar həm zehni, həm də qəlbi öldürür. Təbii ki, haramlar insanın qəlbini öldürür və öyrəndiklərini də unutmasına səbəb olur. Günahlar insanın fikr etməsini zəiflədər. Yəni, insan oxuduğu şeyi fəhm etməz. Haramlar hər zaman qəlbi məşğul edər və bu səbəblə də bir elm tələbəsi və bir elm tələb etmək istəyən hər bir şəxs haramlardan uzaq olmalıdır. İlim öyrənmək istəyən biri 9-cu qayda olaraq əməl etməsi olduğu şey bol-bol əzbərləmək, kitab oxumaq və yazmaqdır. Təbii ki, hər bir ilim öyrənmək istəyən şəxs bol-bol kitab oxumalıdır və bol-bol da öyrəndiyi ilmi yazmalıdır. Çünki yazmaq həqiqətən də insanın zehnini gücləndirir və öyrəndiyi şey yadda qalmasını asanlaşdırır. İlim öyrənmək istəyən birinin riayət etməli olduğu 10-cu qayda isə şərr qaydalara, şərr lafızlara və terminlərə diqqət etməsidir. Təbii ki, şərr lafızlar və terminlər dedikdə bu ümumi olaraqdan keçməkdədir. Yəni, məsələn, məndub, məkruh, zərurət, ikrah, caiz və s. bu kimi terminləri və qaydaları bilməlidir ki, oxumuş olduğu kitabı asanlıqla fikr edə bilsin. Nasları və mənbələrə diqqət etməlidir. Əgər buralara diqqət olunmazsa, hər zaman boşluq qalacaqdır və oxuduqlarını yaxşı fikr edə bilməyəcəkdir. Məhz bir elm tələbəsinin bilməli olduğu ən önəmli şeylər də elə bunlardır. Bu şeylərə diqqət etməli və bu şeylərə riayət etməlidir. Bir elm tələb etmək istəyən birinin riayət etməli olduğu 11-ci şey isə əhlinə hörmət etmək və əhlini sevmək. Allah ən yaxın insanlar
peyğəmbərlərdən sonra alimlərdir və alimlər peyğəmbərlərin varisləridir. Bu səbəblə də onları sevmək və hörmət etmək lazımdır. Bəli, əziz dostlar, elm öyrənmək istəyən birisi zikr etdiyimiz bu qızıl 11 qaydaya riayət etməlidir. Həqiqətən də bu qaydalar çox önəmlidir. Təbii ki, elm öyrənmək asan deyildir. Zikr etmiş olduğumuz bütün qaydalara diqqət edilməli və bütün bu qaydalara əməl olunmalıdır. İlim əməl olunduqca artar. Rasulullah sallallahu aleyhi və səlləm də buyurmuş olduğu kimi, sizin ən xeyirliniz Quranı öyrənən və öyrədəndir. Bu hədisdə keçən Quranı öyrənən və öyrədən, yəni elmi işarət etməkdədir. Həqiqətən də elm öyrənmək və öyrətmək sizin ən xeyirlinizdir demişdir. Bəli, əziz dostlar, bir dərsimizin də sonuna gəldik. Ümid edirik ki, dərslərimizi izləyirsiniz və faydalanırsınız. Dərslərimizi izlədikdən sonra videolarımızı bəyənməyi və videolarımıza dəstək olaraq da kanalımıza abunə olmağı unutmayın. Gələn dərslərimizdə görüşənədək. Əssalam.